Bismillahirrahmanirrahim. Velakt alamtumul lazina tadavmun minkum fis sabt fajulna lahum kunu qiratan khasein. Bu ayələr Bəqərə surəsinin 65-ci ayəsidir. Allahutaala bizə Bəni İsrail barəsində söhbət eləyir. Bilirsiniz ki, İki məsələ səbəblər insan Allahın hökmindən, Allahın göstərişindən çıxsın. Bir insan adət elə məsiyyət elə məğə, günah elə məğə adət eliyə, ruhunda məsiyyət elə məxisse yetişə, daha Allaha etina eləmiyə, Allahın göstərişlərinə. Bir nö Allahdan uzaqlaşa ikincisi də maddətçilik əsasında baxıb hər şeyə maddi və dünyəvi baxıb. Uzada çi xeyri var? Onun dalınca gedər. O şeyə çi xeyri yoxdur? Dünyəvi mənfəəti yoxdur. Birəsən xeyirdən məqsəd də dünyəvi müvəqqət mənfəət. O olmasa daha onun dalınca getməz. Bəs bir Allahdan uzaqlaşmaq və ya günahı günahın dalınca eləməklə irəliləcələr. İkincisi də insanda e, məbnası, həyatında, ölçüsü həyatında müvəqqət mənfəətlər olan. Bu əsasda Allahutaal bən İsrail bu jarayanda e, bir ayrı hadisiyə işarə edir. Buyurdu ki: "Və ləqad alimtumul lazina atadə minkum. Siz Onların halını bilirsiniz ki, sizdən şənbə günləri Allahın hökmündən təcavüz elədilər. Şənbə günləri Allahın hökmündən çıxdılar. Biz də cəzalandırdıq. O şənbə gün Allahın hökmünə idi. Allah imtahan eləmək üçün Yahudulara göstəriş vermişdi şənbələr. Bular balıq tutmasınlar dənizdə. O qrup boyu ki, Dəniz qırağında yaşayırdılar, balıqdan istifadə edirlər, şənbələr balıq tutmasınlar. Allah imtahan üçün bu göstərişi vermişdi. Eyni halda şənbələr də dənizə balıq çox gəlirdi, yəni sahilə, dənizin kənarına. Bular 2 dana məsələ qarşısında maddi dünya vəqət mənfəətlər, balıqları tutmaq və bir də Allahın hökmi. Əgər bir insan burda Allahın hökmünün üstünlüyünü tuta, Allahın göstərişini, Allahın imtahanını üstünlük götürə, burda daha fikirləşməz şənbə günü balıq balıq çoxdu ya azdır. Amma əgər Allahın hökmünü etina eləməyə, Allahdan uzaq ola, onda baxar ölçüsü dünya mənfəətidir. Dünya mənfəəti olanda ondan sonra ya rəsmiən Allahın hökmündən çıxar, bu bir modeldir ya bir hilət apar, hilə ilə Allahın özündən çıxar. Çi bunlar yazıblar, hilət haftdılar, şəmbələr tor atırdılar, e, sahilə bunu bazar günü çötürürdülər. Amma şəmbə həqiqətdə bunlar balıqları seyd elirdilər, tora salırdılar. Şəmbə günü dənizdən götürürdülər. Allahu Taala burudu şəmbə balıq tutmayın, şəmbə tora salmayın. Bunlar bu işi görürdülər və bununla ə e, cüyə öz baxışlarında Allahın hökmündən istəmirdilər çıxsınlar. E, Şəriətə bir hilə tapırdılar. Allahutaal buyurur bu termini işlədir. Etədev menkum sizdən təcavüz elədilər. Ona görə Allahutaal buyurur fəqulnəlahum kunu qerədatan xasein. Biz onlara dedik ki, siz məymun olun. Özü də adi məymun olun mina e, Bilirsiz ki Allahın cəzası dünyada insanın məmnun olmaqıdır. İnsan ola-ola məmnun olmaqı bu biləsinə cəzadır, bu biləsinə əzabdır, təhlüçədir və buruci biz foru özdə dedik. Fəqolna cəzada sürət elədik. Bunlar e, bu cəzaya e, gözləmirdilər. Fəqolna biz sürətlə onları dediq məmnun olun xassəin. Xassəin də lüğətdə mənası e, zillət mənasındadır. O haldad ki, uzaq olursuz, zəlil qalırsınız. Yəni zəlil meymunlar olun. Allah mütalbu bu ciyi bu cəzayı çi biz onlara verduq. Bu cəza təkcə onlara deyildi. Fecəlnaha nakalan lema beyne deyha və mal ma xelfaha. Bular cəzayidi, mücazatı idi və ibrət dərsi idi həm ularəçi o zaman var idilər, həm ularəçi məxalifəha surəcəlirdilər və müizətan lilmuttaqīn təqvala lara da müizətdi. Çi Allahın təqvasını riayət etsələr belə nə bir cəzalara düşməzlər. Bu da bir cərəyandır. Bən İsrailin çi bu ayələrdə Allahutaal qıssacə izah edibdi, amma e, başqa ayələrdə genişcəsinə buyurubdi. E, Ərəf surəsində 163 66 ayə, orada 3 ayədə izah edib. Bir digər zərayanda Allahutaal Bəqərə surəsində gətirir və o illəti ki bu surəni Bəqərə deyiblər, bu ayələrdir. Bu ayələr başlayır ayə 67-dən ta 74-dəcə başlayır ki, Allahutaal bu ayələrdə bir hadisədən gətirir ki, bu hadisəni heç yerdə Quranda gətirməyibdi. Bəzi hadisələr var, Quranda tək bir yerdə gəlibdi. Məsələn, xilafət Hzrət Adem bir yerdə gəlibdi. Onlarda Zülqərneyn cərəyanı bir yerdə gəlibdi. Onlardan birici təkcə bir yerdə gəlibdi. Bəqərə hadisəsidir ki, bu hadisə keçmiş hadisələrə Aks olaraq ceniş burda gəlibdi. Yəni obislər işarəyində bir ayət içəyə işarədir hadisəyət ceniş yoxdur. Amma bunu ceniş gətiribdi iki cəhətə görədir. Ceniş gətirilməsi bir cəhəti budur ki, çun bir də afa qoranda gəlibdi. Fəqət burda ikincisi də çoxlu nükat var, tərbiyəvi nükat var ki, səbəb olub bular ceniş Allahu mütal buları bizim hidayətimiz üçün desin. Əsli cərəyan bu idi ki, bir nəfər əhməsini öldürürü. Öldürəndən sonra özü də qatil axtarır. Bəni İsraildən. İndi niyə öldürür? İki cəhət yazıblar. Bəzi təfsirlərdə şəənin uzulları budur ki, öldürmə cəhəti budur ki, bunlar irs aparmaq üçün öldürübdi təhz əmisinin varisi budur. Əmisi də ölmürdü, qoca-qoca qalırdı. Bu da axırda bezdi. Əmisinin ölməməyə ona əmisini töz öldürdüsə, çüyə tez öldürdü irs aparsın. Bir cəhət budur. İkinci cəhət yazıblar, bir ailə qurmaq üçün idi. Əmisinin bir qızı var idi, bir ayradı amma ailə qurdururdu bu əmisini öldürdüsə bu baş tutmasın. Пас istər ya maldan ötürüla ya ailə qurmaqdan ötürüla böyük dərsdir ki insan özündən məvazib olmalıdır bəzən şəhvəti Allah dar istər şəhvət e, ailə qurmaq şəhvəti ola istər şəhvət mal şəhvəti ola çi bu insanı Allah dar və qəzəbdən istifadə eliyər o şəhvətnən qəzəb burada birləşibdi şəhvət və Allah deyibdi qəzəbdən istifadə elib və bu işi görürübdi öldürəndən sonra peşman olmaq əvəzinə iz itirmək üçün qatil axtarırdı. Elə oldu ki, bəzi adamlara da hətta ittiham vururdu ki, bu həttəm mənim əmimə öldürübdi. Bu tayfa davası təhlükəsi var idi. Bunlar gəlirlər Hz. Musa'nın e, xidmətinə və Musadan çarəs deyirlər. Biz nəyə ox? Allahu Mütaal e, çarəsəm bu bilir ki, gedin bir inəy alın, o inəyi vurun bu ölüyə ölü dirilsin və desin sizi e, zə kim öldürüb qatilini xəbər versin. Bunlar ist, əvvəldə istehza kimi baxdılar, sonra gördülər ciddidir, başladılar e, müxtəlif suallarla işi çətinləşdirdilər ki, Allahu Taala bu ayələrdə işarə lirə və böyük tərbiyəvi nüktələri vardı. Buru çi vaxtı ki Musa öz Gomuna dedi inna llaha ya'muru kum an tasbuu arba'a bəğərə. Allah sizə göstəriş verir ki, bir İnəhsib heliyum bu hadisədə qalu ətəttəxuzuna xuzva ilçi reaksiyala bu idi ki, elə bir həzrəti Musa'nı peyğəmbər deyermidlər. Dey bizi bizim lağa qoymusan, bizim istisna eləməsən, məcər peyğəmbər bir insanı lağa qoyar. Qalu auzu billahi an akuna minal cahilin. Allah mutaal ayədə Musa'nın sözünü gətirir. Buyurur Musa dedi ki, mən Allah'a pəna aparam cahilulam. Yəni burada bir nüktə var idi. Lağ eləmək başqasını cəhalətdəndir. Mən ki cahil olmaqdan Allaha fəna apararam. Mən ki dağ eləmərəm bir insana. İnsanın dəyərini, Allahın insana verdiyi dəyər insan başa düşsə heç vaxt başqa insanı istisna eləməz. Bular ki ilk etapları bu idi ki bu məsxərəyisən, lağa qoyursan. Gördülər ki yo ciddidir, başladılar bir sıra ardıcıl suallar ki birinci sual budur ki qalud olanı arabca yubayyin lana mahiya. Allahundan istə ki dua ilə Rəbbindən istə desin bizə bu balıq, bu dəvə, bu üzr istəyirəm. Bu inək nədir?